Çağırır Zəngəzur, zərbəni bərk vur. Səngərdə möhkəm dur, çağırır Göyçə. Laçınım, Şuşa adlı sonsuz cahanım. Natəmiz əllərdə, qalan gül gönçə. Məmmədov Natiq Bəşiroğlu 11 may 1975-ci ildə Zaqatala rayonunun Əlbayramlı kəndində dünyaya gəlib. Orta məktəbi bitirdikdən sonra texniki peşə ixtisasına yiyələnərək əmək fəaliyyətinə başlayır. 1993-cü ilin may ayında Zaqatala rayon hərbi komissarlığı tərəfindən milli ordu sıralarına çağırılır. Qısa təlim mərhələsindən sonra ön cəbhəyə yola düşür. Ağdam, Füzuli, Tərtər bölgələrində şərəfli döyüş yolu keçir. 4 oktyabr 1994-cü ildə xüsusi təyinatlı hərbi hissənin əsgərləri Gəncə şəhərinə gətirilir. Bu vaxt şəhərdə vəziyyət pisləşmişdi. Silahlı dəstə dövlət çevrilişinə cəhd göstərmişdi. Qiyamı yatırmaq üçün hərbi hissənin əsgərləri döyüş vəziyyətinə gətirildi. Natiq də bu əməliyyatda iştirak edirdi. O, vəzifə borcunu yerinə yetirərkən dövlətçiliyimiz uğrunda canını qurban verdi. Azərbaycan Respublikası Prezidentinin 5 oktyabr 1994-cü il tarixli 215 saylı fərmanı ilə Məmmədov Natiq Bəşiroğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Doğulduğu kənddə torpağa tapşırılan şəhidin adına uşaq bağçası var.